Aşık Hüseyin Sarıcılı bir ustad sənətkar olarak sənətə gələnlərə, gənc aşıqlara qayğı göstərərdi, böyüklük eləyərdi. Bu yerdə həmkəntlisi gənc şair Nizami Sarıcılı ilə değişməsi, daha doğrusu atabala atışması bir mənbə kimi qolumuzdan tutur. Hə, aldı Nizami Sarıcılı, görək nə dedi, necə dedi, qarşılığını necə aldı. Yetmişində qumru kimi ötən yar, kafa yorma, bu dünyada yaşasan. Bel bükülməz, dil titrəməz, əl əsməz, bundan belə 70 ildə yaşasan. Hə, bu yar dediyin qafiyeyi gözəl demisən. Rəhmətliklər şair Nəbi ilə Ustad Şenni bir-birinə yar deyib xitab eləyiblər. Ay oğul, dedi Aşıq Hüseyin Sarıcılı, dediyin dörtlüyün al cavabını. Bağban gülər bahçası ilə, bağı ilə, boşdu qalma nə ömrə, nə yaşasən. Zülmü boğdum çarığımın bağı ilə, dərdim yoxdur 70 ildə yaşasam. Aldı Sarıcılı Nizami. Ötən günə çox demisən kara kar, dağ başında mehman olar qara qar. Baxtımıza heç yağmasın qara qar, bu yaşında dözənməsən yaşasın. Şey Sarıcılı cavabında dedi, yavrum, məni əməlli başda öldürüb kəfənlədin. Amma hələ çox şükür ki, gözlərim açıqdı. Heç olmasa gözlərimi bağlayırdın da, onda al cavabını. Mən itirdim tər yanağı, tər gülü, əvəzində çiçək açdı dərd gülü. Baxa, qoxla, asta asta dər gülü, mən qocaldım, daha oğul yaşasın. Aldı Sarıcılı Nizami, şair görək burada nə dedi, necə dedi. Sən yetirdin, mən də oldum yarı yüz. İkimiz də bu torpağın yarıyız. Nəyim varsa yarı topla, yarı yaz, çare ki yaşlandırır yaş asan. Ustad Aşıq oğul dedi, yaşlanmağı bəhs tutma. Şair sözünü vaxtı gələndə söylər, çalış təbini, sözünü, ilhamını qoru, qoy yəhərri, yüyənli at kimi, könlündə şaxə qalsın, yola çıxanda da su kimi, çay kimi, axsın durula durula, de al dübarə cavabın. Sarıcılıyam, könlüm mənə imrəndi, imran yavrum, imran quzum, imrəndi, məndə bu saz, səndə qələm imrəndi. Mən yaşlandım, bundan böylə yaşasın. O ki dedilər ustadlara, ruh kimi keçənlərə min rəhmət. Qalanlara, cavanlara azı 100 il ömür gün. Amin.